emektar artist Elnare Abdullayeva. Ve müğənni Arzu Qarabağlı'nın iş kadınlarına münasibəti. İş kadını həm də evinin xanımı olmalıdır. Sənətçilər belə düşünür. Qadın tanıyıram, evinə girsin, görsən ki, tür töküntü. Canlarını qurban edirlər. Bəlkə də şan şöhrət bilirlər ki, mənim qabağımda kimsə işləyir, mənim yeməyimi bişirir, ancaq yox. Bəs qonaqlarımız bu haqda nə düşünür? Bugün her şey daxildə. Başlasın əziz tamaşaçılar. İndi elə bildim ki, məktəbdə müəlliməyəm dərs deməyə başlamışam. Amma yalnızlıqdan bugünə kimi heç kəs ölməyib. Takşıda siz bizim oxumamıza baxmayın. Yəni bu mahnı olaraq ifa etmişik. Düz deyil, Sevçiqam? Yox. Nə üçün? O qədər yalnız olan insanlar dünyasını dəyişir. Mənfi enerji ötürür məsələsən. Get! Sən gülməsin! Nuranə, nə eləyib sər-sər? Qoy sizə danışım. Gəl, bizi sizin üçün gözəl təqdim eləmək istəyirdi. Hazırlayırdı bizi. Paxıllıqdan şap!
yapıştırdı saç fərini Sevamın qoluna. Yanıb. Onun üçün bu günləri Sevicikama əl vurmayacaq. Allah şəfa versin ürək. Bir dənə oradan zəhmət olmasa yanıq kremi gətirin. Yanıq kərəmini oynayacaq indi. Sabahınız bir daha xeyir olsun. Bu günləri bilmirəm nədəndir. Bəlkə kapuçino ondan. Yo yo yo, qardaşımın enerjisi mənə düşür hər zaman. Nə vaxt bizi işə qardaşım gətirirsə, o zaman doğrudan da işlərim həm uğurlu gedir. Həm də ki sağ olsun, qoymur əlimi cibimə salım. Sər-sər zavtrak, sər yeməyi, ondan sonra kapuçino. Yəni hər şey bizim üçün yüksək səviyyədə hazırlatdırır. Yeri gəlmişkən də bu yaxınlarda belə az çox olmasa da pul itirmişik Seva ilə. Yəni 800 manata yaxın idi, itirdik. İndi başımıza gəldi, itirdik. Məndə olur huşsuzluq, bir də gördün çıxarıram, harasa qoyuram, yadımdan çıxır. İndi anam evdə məni danla ki danla məni gecə-gecə. Bir də gördüm qardaşım təcili yardım kimi özü yetişdirdi otağımda, sağ olsun. O qədər ürək dirək verdi bizə, o qədər belə yaxşılıq elədi. Anama dedi ki, sən onlarla işin olmasın. Ocla qızıl itirəndə sənə heç kim heç nə demirdi. Takşlı bacılarımla işin olmasın. Ona görə mən onu çox istəyirəm. Belə də uzun sözün qısası, bugün enerjim boldu. Dəyərli ansamblimiz, sabahınız xeyr olsun, gününüz uğurlu başlasın. Yer gəlmişkən başınıza gəlməyib mənim kimi pul itirəsiz, sonra belə... Pul tapmaq. Mən itirmişəm, siz tapa bilərsiniz. Getdiyim yerləri deyə bilərəm sizə. Amma yani... sizə gözəl bir ifa gəlsin, zəhmət olmasın. Təşəkkür edirik. Çox sağ olun. Enerjiniz bol olsun inşallah. Ay Şövqə. Şövqə. Ay Şövqə. Nə tərsüz. Deyirəm bugün hazırlaş, səninlə hara gedirik? Evdən İraq, qulaqları hal-hazırda eşitməsin bu dediyimi. Şam yeməyinə gedəcək bugün Şövqə. Hazırlaşın. Yuxarıda kim varsa hamımız hazırlaşın. Aparıram sizi gəzməyə bugün. Lazım deyil. Yo, yo, indi yalanlar sizi dedim ki, Şövqinin ailəsində boşanma olmasın 2017-ci keçən ərəfələrdə. Onun üçün belə söz gəlişi dedim, özünüzə götürməyin Seva, o sözü. Seva, gəl qonaqlarımızı, mən sənə imkan versəm danışmağa, bütün efri ilə tək özünü danışarsın. Gəl qonaqlarımızı dəvət edin. Bugünləri anonsları izləmədik Seva ilə. Gəlin anonsları bir daha izləyək. Görək bugünkü verilişimizdə nələr baş verəcək, daha sonra yenidən bərabərik. Əməkdar artist Elnarə Abdullayeva. Və müğənni Arzu Qarabağlının iş qadınlarına münasibəti. İş qadını həm də evinin xanımı olmalıdır. Sənətçilər belə düşünür. Qadın tanıyıram, evinə girsin, görsən ki, tök-töküntü. Canlarını qurban edirlər. Bəlkə də şan şöhrət bilirlər ki, mənim qabağımda kimsə işləyir, mənim yeməyimi bişirir, ancaq yox. Bəs qonaqlarımız bu haqda nə düşünür? Bugün hər şey daxildə. Aha, aha. Demək, əslində çox maraqlı mövzudur. Düzdür, biz hələ ki ailə həyatı qurmamışıq. Bu haqda biz danışa bilmərik. Amma nə olar ki, ailə həyatı qurmamışıq? Bizim ki, ailəmiz yenə də özümüzkilər var, valideynlərimiz, qardaşımız. Amma sən evdə heç bir iş görmürsün. Elə mən də onu demək istəyirdim ki, elə mən də danışa bilərəm bu haqda. Mən bacarmıram. Yalan niyə deyim? Hətta belə deyim, bu bacarmadığımla yanaşı da evdə heç anama icazə vermirəm. Deyirəm, sən bişirdiyin yeməkləri mən yiyə bilmirəm. Yəni ki, mənim əmimin yoldaşı Zahra anam bişirməsə o yeməyi mən yemərəm heç vaxt. Yəni məndə hətta o qarşıdır. Seva! Nədir? Nədir? 24 yaşı o qədər anam bişirdiyin yeməkləri yemirsən. İndi mən Zahra anamı yeməklərini yiyirəm. Sonra gəl ilk qonağımızı dəvət edək. Mən bilirəm ki, Elnarə xanım, baxmayaraq ki, bu sənətdə öz sözünü deyir. Hər zamanda dəvətli yerlərə çatdırır. Yəni, vaxtı olursa gedir.
vaxt olursa gedir. Konsert də verdi Heydər Əliyev sarayında günlərlə. Ondan sonra maşallah olsun, məclislər də var, toyları da var. Amma bugünkü gündə ailəsinə vaxt ayıra bilir. Ya yox, mən əminəm ki, ayırır. O bu haqda özü danışdı. Respublikamızın əməkdar artisti Elnarə Abdullayeva bugün bizimlə bərabərdir. Elnarə xanım. Ay, bu nə gözəllik. Hoş gəlmisiniz. Mikrofon. Sabahınız xeyir. Hər vaxtınız xeyir. Nə tərsiz. Maşallah. Haycan. Uyğun bir mövzu seçmişik. Bu günləri sənətinə, işinə baxmayaraq evdən xanımlardan yenə də danışacağıq. Yəni bunu da bacarsın, bunu da çatdırsın. Yəni hər şey az-az. Bilirəm ki, siz ailənizi bu sənətə görə yenə də heç vaxt belə deyək də ikinci plana qoymarsınız. Mümkün deyil. Mümkün deyil. O mümkün deyil. Amma sənətiniz de ikinci planda heç vaxt olmur. Yəni ki, günlərini konsert verirsə, demək sənət də öndədir. Deməli, qızlar belədir də. Ümumiyyətlə, bu sənətə gəldin, nə isə, hansısa bir işi əlbə götürmüsənsə, birinci ailəni fikirləşməlisən. Ailə mütləq yerində olmalıdır, hər şeyin normasında olmalıdır. İkinci, bunlar həyatda insanın ikinci sənətləridir. İkinci, məsələn, mən bir xanım olaraq mənim ailəm olmalıdır, evlatlarım, hər şey normasında. Bu qayıtdıq ikinci sənətə qalanda, hə, bəli, bu ikinci sənətdə də indi bacardığın qədər, gücün çatdığı qədər. Yəni, çalışasan ki, yaxşı olasan, çalışmasan, yaxşı olasan, yaxşı sənətinlə yaxşı məşğul olasan. Bilirsiniz, biabaq dediniz, biri var, Ümumiyyətlə, biri var 2 qiymət, biri var 5 qiymət. Ortada qiymət yoxdur da, bilirsiniz. Ya pis var, ya yaxşı var da. Ya ortadakı heç nə sayılmır. Ya 3 bir qiymət deyil, ya 4 bir qiymət deyil. Ona görə, olmalıdır, ya 2 olmalıdır. Ya 5 olmazsan, ya da 2. Ya olmazsan, ya da olmamalsan. Düzdür. Amma bugün təbii ki, tək deyilsiniz, Elnarə xanım. Növbəti qonaqlarımız da dəvət edək. Sonra gözəl ifalarımız, canlı ifalarımız təbii ki, olacaq. Növbəti qonağımız, gözəl aktrisamız bizimlə bərabərdir. Məsumə Babayeva, sabahınız xeyir olsun. Xəzər telekanalında səhv etmirəmsə, serialda sizi çox sevdiyiz. Dəli bir. Serialında. Xoş gəlmək. Xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Səsim gəlir mənə. Gəlir. Yetər ki, siz danışın, səsiniz gələcək. Xeyirli günlərdə görüşək. Yəni, çox sağ olun. Sizin bu verilişiniz çox gözəldir. Təşəkkür. Həmişə baxırıq. Çox sağ olun. Vaxtımız olan da. Amma mən inanmıram, çox vaxt tapıb baxasınız. Ailə, ev, iş... Seriallar onun üçün, amma yenə də vaxtı danışacaq. Yox, başqa vaxtı olsaydı yenə, bu səhər-səhərdir. İstədin, istəmədin, durursan, sözsüz. Az da olsa baxırsın. Az da olsa, siz de. Olsun, Yevçka, bundan sonra desələr ki, vaxtım yoxdur sizi izləmək, inanmayacağım. Çünki Elnarə xan vaxt tapıb baxırsa, demək mümkündür baxmaq. Mümkündür. Mümkündür. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımız Elnarə xanımın, belə deyək də, rəfiqəsi, sonra dostum. Rəfiqə biraz mənə dostdan yad gəlir, onun üçün dost deyəcəm. Dost deyəcəm. Bəli, bugünlərə Arzu Qarabağlı bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Arzu xanım, xoş gəlmişsin. Sabahınız xeyir olsun. Mikrofon götürək. İlk öncə tamaşaçılarımızı salamlayırıq. Sabahınız xeyirli olsun. Hər vaxtınız xeyir. Hər birimizin, tamaşaçılarımızın sabahı xeyirli olsun, uğurlu olsun. İnşallah günləri xeyir açılsın. Amin. Arzu xan, bilirəm ki, bugün Elnarə xanımla çox maraqlı ifalar hazırlamışsınız bizim üçün. İnşallah. Amma Arzu xan, mövzuya fikrinizi qısaca olaraq, sonra başınıza gələrlərdən danışarsınız bizə. Mövzumuz belədir, həm evdar xanım olmalıdır, həm də iş xanımı. Yəni ki, ikisini bərabər çatdırmaq mümkündür, yoxsa yox? Əlbəttə mümkündür. Mən deyim, xanım necə olmalıdır, ümumiyyətlər. Bax, elə bizi kimi. Həmin.
Bak, bizi kimi? Bizi kimi? Həm işdə, həm evdə xanımlığını yerinə yetirir. Aha, yani elə vaxt olmayıb ki, peşman olursunuz. Kaş mən yani ki, işimi bu qədər sevməzdim. Yəni ki, mən ailəmə vaxt tapmıram, işim də qalır bir kənarda, ailə də qalır bir, mən ortalıqda qalmışam. Pis çıxmasın. Yox, qətiyyən. Yox. Vallahi elə hamısına da mən vaxt çatdırıram. Hamısına vaxt çatdırıram. Vay, yeməyi özünüz bişirirsiniz? Hə, yeməyi özüm bişirirəm. Özüm. Həyat yoldaşı görə sən narazıdır, mənə çox maraqlıdır. Yəni bugün həyat yoldaşlarını dəvət edərdik. Aa, özləri həyat yoldaşlardansın. Ağız dəvət eləyərdiniz da. Ben niyə eləməmişim? Ben nə eləmişsiniz? Dəvət eləyin, soruşun. Burada da Elxan müəllim, Aytəki. İndi Elnara xanım həyəcan basacaq ki, burada sizi dərhal dəvət edir, amma yox. Ekran arası mən soruşacağım Elnara xanım. Amma bizim məşhurlarımız da yeri gəlmişkən öz fikirlərini söyləyiblər. Gəl izləyək sujetimizi, daha sonra Elnara xanımdan gözəl bir ifadə dinləyəcəyik. Xanım həm də evinin xanımı olmalıdır. Doğru fikirdir, yoxsa köməkçiyə ehtiyac var? Yox, sözsüz. Xanım həm evinin qulluqçusu olmalıdır, həm də xanım olmalıdır. Mən həmişə onu demişəm, çünki xanımın əlindən hər iş gəlməlidir. Qulluqçu deyəndə yox, köməkçi olmalıdır evdə. Yəni ki, iş adamıdırsa, məsələn, nəyisə çatdırmır ev işini, ya xori işini. Bu sözsüz xori mən heç vaxt heç kimə tapşırmaram. Evin xanımı olmalıdır. Məsələn, mən qadınlar görürəm, danışır, deyir, valla bizim vaxtımız olmur, işimiz olmur. Mən boşa düşürəm, doğrudan həqiqətən zəhmətkeş xanımlarımız var, olmur. Amma ən azından, məsələn, yoldaşına bir dikə, yəni yemək nə olsa da, elə belə xot yumurta pişmək olsun, pomidor yumurta olsun, onu pişib verə bilmirsə, valla mən nə deyim. Yəni, ola bilər, qonaq çox olar, tək gücü çatmaz, bu başqa şeydir, köməkçi kömək edə bilər. Bizim də evimizdə köməkçi vardır, amma hər şeyi ona baxmayaraq yoldaşım hamısı vaxtı-vaxtında eləyir. Yəni, mən ona yaxşı baxmıram. Həm evinin qulu olmalıdır, həm xanım olmalıdır, həm qulluqçusu olmalıdır, həm xanım olmalıdır, bəli. Qadın, nə üçündür? Qadın bişirər, balalarını əzizləyər, ailəsinin başına yığar. Qadın bunun üçündür. Qadın həm işdə, həm iş sahada ayrıdır, ev sahada ayrıdır. Çünki bəzi kişilər var, elə qadınları vallahi canlarını qurban edirlər. Hər şeydən keçirlər ki, tək o qadının istədiyi olsun. Amma bir fikirləşmək ki, bu qadın işləmirsə, evdədirsə, nəyə görə qulluqçu olmalıdır evdə, nəyə görə köməkçi olmalıdır, nədənsə. Bu uşağına özü bu. Şükür Allah, indi paltar yuyan maşını var, qab yuyan maşını var, nə bilinə. O uşağa baxma nə o ki, bizim vaxtımızda valla canında biz hər şey özümüz eləyirdik. Evin işi var da, yəni qadına. Onun gözəlliyi odur ki, kişi otursun, həyat yoldaşı ona çay versin, yemək versin. Bunu verə bilməyəcək, hansı həyat yoldaşlarına söhbət gedə bilər. Ən azından imkan dairəsində, məsələn, həftədə bir dəfəndə olsa bunu özü gün ayırmalıdır ki, bugünlər özüm yemək pişirəcəyim. Bəzi müğənnilərimizdə görsən olur, deyir ki, heç bir qayğanaq da pişirə bilmirəm. Ay, vay, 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 yox, o çox pisdir, o anadan irəli gəlir, anadan asılıdır ki, o evlən. Bəlkə də o çox soylu olur ki, özlərini elə aparırlar. Bilirsiniz, mən ümumiyyətlə yeməkdə qurmanım. Qurman qadın, sözsüz o qadındır ki, o özü gözəl bişirir. Gözəl. Məsələn, mən özümə demirəm, rəfiqələrim, tanışlarım, ətrafım, qomlar. Bilir ki, mənim əlimin dozu necədir, necə datdı əlimdən xor elə pişir. Və hər dəfə biz yığışanda qızlar, məsələn, mənim rəfiqələrim deyir, datdı bir şey pişirdi. Mən də oturub fikirləşirəm. Analar gərək qızları evdən çıxardanda qıza öyrədək ki, evdə bu, getdiyin evdə nəsə eləməlisən. Hamısını özüm, işlərimi də qoydum içində. Əgər mən bayramdırsa, bayramda hər işlərimi görərdim. Mən kişiliyimlə hər şey pişirə bilərəm. İnan. Elə bir şeyə girişərəm ki, belə deyim, sən plov da dəvdim, qulaq asın, bir gün öyrənərəm, iki gün öyrəm, üçüncü gün pişirərəm. Bəlkə də şan şöhrət bilirlər ki, mənim qabağımda kimsə işləyir, mənim yeməyimi bişirir, ancaq yox. Yeməkdir, məsələn, ola bilər bayramda, məsələn, təmizlik işləri görürsən, onda hadisa bir sənə kömək eləyən gətirə bilərsən, pəncərəyə kömək eləyər, hadisa pərdəni açar, yuyar. Ancaq ki, qaldı ki, belə hər bir xanım öz evin işin görməlidir. Qadının gözəlliyi onun səliqə səhmandandır. Məsələn, qadın tanıyıram, evinə gitsin, görsən ki, tök-töküntü, yəni mümkündür öyle qadın olan yer tərtəmiz olmalı, çiçək kim olmalı, gül kim olmalı. Sən düşünürsən ki, mən bunu tez bazar işimi görüm ki, axşam məclisim var, ya mənə televiziya çağırır, hardasa bir tədbirim var. Onu
tez bazar işi bir görmelisin. Yatma sehere kimi işi bir gör, işin hadise işe gitmelisin. Kim o? Sen dünya ulduz olayı, yani dünyada ulduz ol. En azında evin, ailen için, evladın için mütlak. Hiç olmuyor haftada bir defa. Gün ayrımı alsan, yemek pişirmelisin. Ben bile bilirim. Siyavuçkan. Efendim? Evin kızı, hem qulluqçusu, hem de aparıcısı olmalıdır. Get, hakim, paralarımızı getir. Get. Ama sözle razı... Eşittim sürekli dediler ki, hem qulluqçusu olmalıdır. Bizde de veriliş olduğu için hem qulluqçu, hem de aparıcı. Ne eləyək? Siyavuçkam, ne oldu çaylarımız? Gözel, gözel. Küsüm. Razısınız bu fikirle, Elnara xan? Ay bacı, valla insan, xanım ümumiyyətlə evinin... Hele hem hanımıdır, istesen de istemesen de. Hem de valla qulluqçusudur. Ona göre ki, ümumiyyətlə, kim olursan, o lap ne kadar imkanlı olsa, bir de görsen ki, mesela, uşaqları təzə olub evladda. Ne kadar o, ne bileyim, evde uşağa baxan olsun falan, ister istemez ana qəlbidir. O bir damcı ağlayanda ister istemez duracaq, baxacaq. Hara geçsə, hara hərrənsə, hara fırransa, o zülümkeş xanım olur, qadın. Hara fırlansan. Bəli. Vallahi. Yani, tam hara geçsən. Ona görə 1000 dənə adam gələ, görsən ki, yenə də özün nəzarət edirsən. Yox, bunu səhv elədin, bunu o elə, bunu belə elə. Özün gedib eləsən. O Allah haqqı ondan yaxşıdır. Bir də elə yarıtmaz olur ki, yarıdır. Sən yarıdır. Amma Elnara xan, mənim anamda biraz fərqlidir. Güyə bu ev təmizliyinə başlayır. Bütün evi yıxır üstünə. Yəni ki, var, yoxdur. Mən də fərqli təmizləyirəm anam da. Tün ev adamın üstünə gəlir. Bir də gördün, zəng vurub əmim arvadlarının hamısını yığıb. Gəlin, mənə kömək eləyin. Nətər tökürsün, indi bir-bir hamı köməkləşə, yığıb yığışdırır. Demək mən yığıb... təmizləyəndə, Elnara xan. Başa çıxı var. Yəni, düz eləmir. Mən təmizləyəndə evdə nə əşya var, hamısını tullayıram. Yəni, lazım oldu olmadı, yetər ki tullayım, geçsin, işim azalsın. Təmiz qalsın. Mən də belədir. Mən ev təmizləyəndə xaladelnikin ağzını açanda orada da bir dənə şey qoymuram. Əlimə gələn çox... Deyilməz bu axşam bişim, axşam bişim, nə doyum mərcim demək olar. Onu dən qarşıdım adı. Derim ki, mən belə şey deyiləm, amma bu yemək daha ümumiyyətlə az, xoş deyirəm yemək az bişirəsən. Az, dadar doyması ilə hamı angərib yesin doğsun. Yoxsa yemək bişir deyəndə birinə deyirsən, ged yemək bişir. Herlay qazanıb, bişir bu. Bundan nə deyiləsən? Bunu az bişir daha, bu sabaha yemək qalan. Düzdür. Belə müəyyən şeylər olur. Amma Elnara xan, bir ifanızı dinləyək, daha sonra söhbət edəcəyik. Allah dinləsin.
sağ olun. Çox sevirəm sizin ifalarınızı İlnarə xanım. Hətta bu yaxınlarda dostlarımızla bərabər əyləşəndə Nalənin verilişini izləyirdik. Sizin çıxışınız gələn kimi dedim ki, bax, bax, burada xodu verin deyiləyək. Çox sağ olun. Bu səsin vurğunu yox, təbii ki. Çox sağ olun. Allah sizə dəyməsin. Biz bilirsiniz, Manaf da dünənləri dedi. Biz Moskvadaydıq. Siz inanın, uşaqlar. Mən bu cəmaatdan həmişə deyirəm, o qədər razıyam. Siz inanın, orada olan o münasibətləri gördüm. Mən orada deyim, istədim disklə oxuyam, apardım diski də verdim ki, yanında indi bilmək olmaz, indi baxma nə qədər olmasa. Allah haqqı inanın, biraz utandım. Utandım, dedim ay cəmaat, valla mən istəyirdim fonoqramı oxuyam sözün düzü. Amma day sizə baxıram gözünüzün içində, elə də utandım, xəcələtdim. Dedim, yox, day, day, pis olsa, yaxşı da olsa belə canlı oxuyacam. Mən bu cəmaata... Birazdan bizim üçün də. İnşallah, mən indi oxumaq istəyirdim, deməli Təbriz mənə deyir ki, ay sənə qurban olma, başıma dönüm. Hamı mənim işimə qarşı, Təbriz deyir ki, Təbriz, aparatı da bilirsiniz. Deyir ki, deyirəm ki, mən indi fonoqram oxum, deyir ki, yox Elnara xanım, fonoqramı oxumayın. Siz canlı oxuyun, deyirəm, ay balım, qoy bir səsim açılsın, biraz özümə gəlir, aman verir. Biraz çayımızdan içək, sonra səs açılsın. İnşallah, inşallah. Konsertdə sizi o qədər gözəli tutduzdur, bütün sənətçilərimizə diqqət çoxdur, amma sizə xüsusi diqqət olub orada. Həddindən artıq. Mən yenə deyirəm, inanın, mən bilmirəm necə sağ ol deyəm ki, buradan bəlkə izləyən var, yəni sər-sər dururlar. Təbiidir ki, baxırlar sizin verilişlər bizə. Mənə orada dönə-dönə işlətdilər. Azərbaycan teleməkanında bir müəyyən bir neçə verilişlər var. O verilişlərin içərisində siz də varsınız və sizin verilişinizdə çox diqqətlə doğrudan baxırlar. Səhər olanda, orada bilirsiniz, xanımlar durdu, uşaqları da məktəbə yola saldı, otururlar efirin qarşısında. Deməli, inanın ki, o qədər dəqiqliklə danışırlar ki, filan vaxtı filan kəs, filan söz dedi, filan kəs. Deyirəm, ha, sizin işiniz gücünüz yoxdur, abala. Deyir, necə diqqətlə, ona görə bir şey deyirəm ki, bu xalqın gözündən heç nə qaçmır. Gərək ehtiyatlı davranasan. Allah sizə dəyməsin, ay cəmaat, siz olmasanız, yenə deyirəm, bizi aparın, hündür dağın başından tutul aşağı. Vallahi. Bəs xanım, baxın, teatrdasınız, ondan sonra serial çəkilişləri çox çətin olur, bunu hər birimiz bilirik. Yəni bizim serialdan bir dəfə başımıza gəlib, mən özümə söz vermişəm ki, mən serialı da heç vaxt çəkilmərəm, çünki çox çətindir. Amma bununla yanaşır. Bir epizod üçün balaca bütün gününüzü sərf edirsiniz. Bəs sizdə bu boyda serialı yola vermək və bununla yanaşır ailə də var. Necə çatdırırsınız? Bilirsiniz, doğrudan da hər şey çətindir. Bu dəqiqə baxsın, səhər bura gəlmişəm. Saat 4-də tamaşam var, axşamda çəkilişim var. Yəni, günüm belə keçir məni. Çətin də olsa, biz artıq bu yolu seçmişik, bu sənəti seçmişik və dözürük. Elə dəqiqliklə dözürük ki, yox, biri gecikəndə mən deyirəm, niyə gecikdi, vaxtında olmalıyım. Məsələn, saat 10-da çağırıblarsa, 10-da olmalıdır. Mən niyə oturum 15 dəqiq gözləməliyim, hamısının öz vaxtı var. Yəni, işimiz də elə olub ki, mən uşaqlarımı böyüdüncə, bilirsiniz, teatrda işləyəndə 2 evladım vardı. O vaxtı hər qadın maşını sürmürdü, mənim maşınım vardı. Yəni, bunları dərsə, yoldaşımı işə, özüm teatra, teatrdan qayıdırdım, bunları yığa-yığa evə gedirdim. Sonra çəkilişlər olurdu. Əlavə, məsələn, qızımın da çəkilişi olurdu, günəş verilişini apardı. Yəni, o uşağı da baxçalara, harasa çatdırmaq lazımdır. Yəni, günüm, ömrüm belə keçib. Mən hələ onları musiqi məktəbində də aparmışam. Yəni, ömrüm belə keçib və işim. Öz, məsələn, çəkilişlərim, elə bir ASTV idi onda, hər verilişində var idim, bir veriliş apardım, danışan şəkillər şəhərciyi. Üstəlik, hekayələr axşamında ayda 2 dəfə də orada çəkilirdim. Bundan əlavə uşağım çəkilirdi. Təsəvvür edin ki, mən elə bütün günüm demək olar ki, bu çəkilişlərdə və teatrın səhnəsində o dövrdə də laf belə deyirdi, çətin idi. Deyim sənə necə, səhər, axşam məşqlər, tamaşalar, məktəblərə getmək. Elə bilin ki, Allah bizə güc vermişdir, çatdırmışıq. Allah elə bilin ki, bizə güc verirdi və biz bu işləri çatdırırdıq. Ondan əlavə ev işi, paltar tikişi, nə bilim, yumağı, yığışdırmağı. Hamısı, hamısı üstümüzdə. Sayığı deyirik, nə tər, xanım nə tər, nə çəkib sobaqlardan ev işi, paltar dişi. Valla gecədə, 3-4-də yatırdım, çünki paltarlar yığılmasaydı, uşaqlar qalacaqdı belə. Səhər də dururdum, başlayırdım bunları yerbə yerləməyə, gətməyə, gəlməyə. Gəlincə paltaqlar qurmalıdır, ütləməyə, deyən bilə. Amma bugünkü gündə heç bir xanım belə deyək də bu əziyyətlərə dözmək istəmək. Bəli, bəli, ailə çox çətindir, ailədə xanım olmaq. Mən iki gün bunu arası aparada, bir də görəm evdə oturub.
Hanım kaldı ki, mən getmirəm, mən yorulmuşam. Mən belə eləyə bilmirəm, mən işləyə bilmirəm çox, mən başım dincəlməzdi. Yani bunun da özünə görə mən şəhərdə yaşamamışam, mən Suraxanda yaşamışam, Əmircanda yaşamışam. Təsəvvür oradan gəlmişəm şəhərə, işimi işləyib qayıtmışam, bir də axşama gəlmişəm. Mən də sizin kimi şəhərdə yaşamıram, Xurdalana gedib gələnə kimi. Xurdalan yaxındır. Bir iki saatim varsa bekar, ya gedib divanda çay içəcəm, ya da gedəcəm uzaqbaşı qızlarımın yanına salonda oturacağım. Ama Xırdalına geçsin, mən bir de çıxa bilmərəm. O vaxtı gedib qayıdırdım hamısını, Allah. Maşallah, maşallah. Arzu xan, bir ifadə eləyək sizdən. Buyurun. Təbrik. Küslü olan cütlüklərə də sözüm. Əgər küsmüsünüzsə, barışmağa bir bəhanə axtarırsınızsa, o zaman girirsiniz my videoza, bu mahnını çəkib göndərirsiniz WhatsApp-dan öz sevgilinizə. Olur mu? Olur. Amma biz də sözümüzü elə buradan deyirik. Buyur, Siyavıçıqam. Biz isə üzümüzü tuturuq bizim dəyərli sponsorlarımıza. Əgər siz bizdən dönürsünüzsə, Allah onları bizə çox geri qaydırsın. Bizdən Veriş... inciyənlər geri dönə bilərlər. Verilişimizin baş sponsoru Feminin Xəzdəri Mərkəzidir. Həm məhsul sayına görə, həm də satış ərazisinə görə regionun ən böyük xəzdərin məkanlarından
biridir. Femina'da siz keyfiyyətli xəzləri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Femina İtaliya və Yunanistan dəril təşkil edilən xəzləri sərgilərinə xüsusi dəvət alır. Bu sərgilərdə nümayiş olunan ən son dəbə uyğun xəz giyimləri ilə daim öz kolleksiyalarını yeniləyir və sizə təqdim edir. Femina tək xəzləri sevənlər deyil, dəri və dumyonka sevən xanımlarımız, həmçinin bəylər də baş çəkə bilər. Femina xəzləri qalereyası sizə böyük seçim imkanı verən dəri və dumyonkaların çox böyük çeşidini təqdim edir. Bütün bu üstün keyfiyyətləri görmək və sizə layiq olan xəzləri qiyimləri seçmək üçün ölkəmizin əvəzsiz xəzləri məkanı olan Femina Estidə dəvət edir. Hal-hazırda ekranlarınızda da görürsünüz. Möhtəşəm bir yerdir. Xanımlarımızın ən sevdiyi bir məkandır təbii ki. Məni sevindirmək istəyən gedib mənə Feminadan bir şuba alsın. Ha. Düz demirəm, Sevçika. Ad günümüz keçdi, amma gözüm doymur 8 mart var, yeni il qarşıdan gəlir. Sevçika, yeni ilə nə istəyirsən? Femina. Mən də. Femina xəzin əzli yaşa dedik tədərək. Amma artıq o sponsorumuza deməyəcəm göndərsin. Artıq bizi istəyənlər gedib özləri alıb. Bəli, Femina Sədərək Ticarət Mərkəzində yerləşir. Elit binası A giriş, əlaqə nömrələri ulduz 1000. Təşəkkür edirik. Təşəkkür edirik dəyərli baş sponsorumuza. Keçid alırıq xanımlarımızın seçiminə. Xanımlarımızın seçimi evlərini necə istəyirlər? Gözəl olsun. Sonra təkrar olunmaz olsun, pərdələri ekskluziv olsun, o zaman sizin ünvanınız Demur pərdə salonudur. İtaliya, İspanya, Almanya, Türkiyə məşhur brendlərinin pərdə aksesuarlarının zəngin çeşidli ünvanı Demur pərdə salonudur. Burada 15 illik təcrübəyə malik peşəkar dizayn dərzilər fəaliyyət göstərir. Bağ evləri, restoranlar, atellər üçün zəngin pərdə çeşidli divan örtükləri, pərdə uyğun yataq örtüklərinin zövqünüzə uyğun hazırlanması bizim ünvanda. Quraşdırılma ödənişsizdir təbii ki. Gözəllik və keyfiyyət Demur pərdə salonundadır. Ünvanımız Sabunçu rayonu, Bakı Xanov qəsəbəsi, Mirzə Fətəliyev küçəsi 31. İcra hakimiyyəti ilə üzbəüz yerləşir. Əlaqə nömrələrimiz 055-657-55-54. Təşəkkür edirik və keçid alırıq növbəti yepyeni sponsorumuzu. Əgər xanımlarımız dəyişiklik istəyirlərsə obrazlarına, sözsüz ki, orada saç rəngi çox böyük bir rol oynayır təbii ki və saç boyasını düzgün seçmək lazımdır ki, yandırmasın, saçları hamar və parlaq etsin. Biz isə sizə tövsiyə edirik Keira Colors keratin tərkibli saç boyası. Əziz xanımlarımız, düz, hamar, parlaq və baxımlı saçlara sahib olmaq istəyirsinizsə, Keira Colors ən doğru seçimdir təbii ki. Tərkibində təbii kondisioner olduğundan kövrək və incə saçları güclü və sağlam edir. Profesional saç boyasıdır, saçda uzun müddət qalır. Dərini qıcıqlandırmır, gigiyenik sertifikatlıdır. Satış nöqtələrimiz məhdud sayda olduğunu üçün biz sizə hal-hazırda nömrələri söyləyəcək. Siz isə zəng vurub daha ətraflı məlumatı əldə edirsiniz. Yeri gəlmişkən studiyada gedib bu belə deyək, saç boyalarından istifadə edə bilərsiniz. Çünki artıq bizim Nuranəmiz də bu saç boyalarını seçib. Bəli, 050-566-66-18, 070-672-66-00. Təşəkkür edirik, amma söyləmək lazımdır ki, istehsalı İspaniyadadır təbii ki. Sevçikam, reklamlara keçməmişdən öncə ürəyimdən bir mahnı keçir. Hangisi? Mən o insanın dərisiyəm, mənə öl desə öləsiyəm, o mənim ömrüm, həyatım, mən də yarımın nəfəsiyəm. Reklamlar. Evdəkilərə salam, bu dəfə Əhməd hardadır deyib, Göyçaya üst tutdu. Əhməd haradadır? Əhməd haradadır? Pərviz Bülbülə ilə Əhməd Mustafayevin dəyişməsi hamını heyran etdi. Bu verilişdən çəkilsin canlı yayın. Hoppa! Yaraşıqlı Göyçayın. Əhmədin nənəsinin gözlənilməz qonaqları. Qurban olum sizin gələn yollarınıza. Və daha maraqlı məqamlar. Gör mənə oxşayır. Məni evləndirmək üçün gəlmişsən. Bazar günü saat 18:30-da evdəkilərə salamda. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Əhməd baxarsan Xəzər kanalına, evdəkilərə salam deyərsən.
Ey gülüstanım gülüm, servi gülen damım ben. Ey gülüstanım ya, ya. Ey gülüstanım gülüm, servi gülen damım benim. Sağ veriyem şebim şebistanım. Gözüm
çok güzel idi. Ama bir şey de vurgulayaq ki, hazırlıksız gelmişsiniz. Yani ekstrom şeklinde. Valla bu belədir ki, musiqi belədir ki, harada ürəyvə nə gəldi. Yəni doğrudan da yaxşı mənada təbiidir ki, arzu da ki, bilirsiniz ki, maşallah. Yəni bilirsiniz, o insan rahat olur ki, o insan ürəkli olur ki, səsi var. Səs olmayanda doğrudan da narahat olursan. Yəni məsələn, əyləri siz gəlib arxayın oturduz arzunun yanına ki, durun, siz də oxuyun. Düzdür. Yəni o səs olmasa, yəni 100 dənə sevicqalar gəlib otsun, oxuya bilməyənin yanında. O durub oxuya bilməyəcək. Başa düşürsüz? Ona görə məsələn, şükür ki, yəni mən sizə çox sağ ol demək istəyirəm. Xəzər televiziyasının rəhbərliyinə çox sağ ol demək istəyirəm. Aytəkin çox sağ ol ki, yəni doğrudan da mən Aytəkinə bir kəlmə dedim. Yəni Kənan müəllim ilə dedi. Mən buradan yenə dönə-dönə çox sağ ol demək istəyirəm. Bilirsiniz, sənətə qiymət siz verirsiniz. Verməsəz heç nə, sənətkarı yenə deyirəm, apartulla. Məsələn, Arzu çox çətinliyi çəkib də, məsələn, müəyyən alınında olan bu xətləri görürsünüz. Yəni, onlar hamısı müharibə ərəfəsində bu insanın, məsələn, başına gələn evlərinə qırat düşüb, o anası gözünün qabağında, nə bilim, nənəsi gözünün qabağında rəhmətə gedib. Bu problemlər hamısı ki, Arzu ilə, məsələn, mənə danışanda dərdin, inanın ki, mən ondan sonra çalışmışam ki, harada var, yəni ki, çox vaxtı deyirlər ki, ayın nara, məsələn, Arzu Qarabağdandır, sən Şirvanından, Şamaxıdan. Deyirəm, siz elə deməyin, mənim üçün vətənin, yerin, torpağın inanın Allaha fərqi yoxdur. Çünki Arzu o əziyyətləri ki görüb, yəni o əziyyətləri ki çəkə-çəkə gəlib, həmişə deyirdim ki, Arzu, narahat olma, o sənə Allah o qədər əziyyətlər verib, onun bir bəhrəsi olacaq. Və ola da bilər, olur da, şükür Allaha. Və bu sizin hamımızın sayəsindədir, bütün televiziyalara. Mən çox sağ ol demək, sağ olun ki, ümumiyyətlə Azərbaycan teleməkanında olan, yəni nə qədər nə ki televiziyalar Azərbaycan məkanında, hamısı çox sağ olsun ki, yəni doğrudan da bilirlər, doğrudan da başa düşürlər ki, bu elə bir ki, necə deyərlər, müharibə veteranıdır da, 10 yaşında uşaq, yəni bu boyda əziyyətləri görəsən, İndi üzrünüzdən irağı necə? Şükür bu günlər ki, dövlətimiz, yəni cəmatımız rahat səhərə açırıq. Allah bu sakitliyi əlimizdən almasın, əminamanlığı əlimizdən almasın. Siz çox sağ olun. Siz sağ olun, doğrudan çox gözəl ifadə. Təşəkkür edirəm sənə. Və sözün açığı, ümumiyyətcə məni tanıyanlar bilir ki, mənlə çox danışmağı sevmirəm, danışmıram. Amma istəyirəm bugün, yəni Elnarə xanım nə vardı dedi. Yəni, nə vardı dedi, amma mən bunu heç vaxt deməmişəm. Amma məni tanıyan kəslər bilir ki, məhz bu günlərdə, yəni Elnarə xanımdan biz bir-birimizi, demək olar da ki, 4 ildir, 5 ildir, yəni tanıyırıq bir-birimizi ailəlikcə, yəni bir-birimizə, yəni doğmayıq, əzizik. Və mən özümə borc bilirəm ki, yəni bunu deməsəm, bir söz var, deyir, desəm öldürərlər, deməsəm ölürəm. Yəni, özümə borc bilirəm, deyim ki, məhz... Elnarə xanım çox sağ olsun, mənə çox dəstək olur. Yəni, istəmir ki, mən onu deyim, amma o özü dedi, danışdı, mən istəyirəm deyim, yəni, qoy, bilsinlər, niyə də bilməsin, yəni, xalqımız, cəmatımız, bilsin ki, yəni, bəs, yəni, bu günlərdə mənə, yəni, dəstək olur Elnarə xanım, çox sağ olsun, mən çox təşəkkür edirəm. Allah əvəzsiniz, sağ olun. Amma hər hal istedadınız olmasaydı, Elnarə xanım da belə güvənərək zəni vurub deyə bilməzdi telekanallarımıza ki, mənim yanımda, mənim rəfiqəm, mənim dostum və çox istedadlı bir insan çıxış etsin. Yox, demək olmaz qızlar, həqiqə demək olmur. Yəni, mən də elə bir xarakter, xasiyyət var ki, yəni, əgərlər o rəva deyilsə, yəni, mən heç o televiziyanda biabr eləmərəm, yəni, mən özümü də biabr eləmərəm, həqiqə Allah haqqı. Yəni ki, adam var, gəlib deyir ki, nə var deyir, baxıram ki, ürəyim də partlayır ki, sən mən nətər deyim, sən mən nətər deyim, deyirsən, yəni, ancaq qaralım fikirləşmirsən, orada müəyyən şeylər olur, müəyyən bir. Ona görə mən özüm Bu cür insanların qədrin bilmək, bu cür insanlara qiymət vermək hamımızın borcumuz idi və borcumuz da bu işləri görürük, çalışırıq görək. Təşəkkür edirik sizə. Məsibə xan, mənim çox maraqlıdır. Baxın, iki ömür serialında obrazınız bir az... Oy, mənfi obrazım. Amma nəyisə yaraşdıra bilmədim. Bəlkə bu günlərin özdə belə mənfi qaynan obrazıdır, düzdür. Bəli, bəli. Allah! Bəli, saçlayıram, yoluram. Amma heç demək olmadır. Dünən əslində mən sizə deyim, dəvət etməmişdən öncə fikirləşirik ki, mövzunə əlaqədar kimi dəvət edə bilərik. Və dedik ki, filan aktrisamızı çağıra bilədir.
bizim müdiriyyət Kənan müəllim deyir, o mənfi obrazı oynayan xanım çox gözəl oynayır. Mən sizə deyim ki, hamısı bu mənfi obrazla yadda saxlayıb. Bu sizə adi həyatda təsir etmir? Yox, çünki məni bir aktrisa kimi tanıyırlar. Ona görə də hərdən məni deyirdilər, serialı çəkənlər, döyəcəklər səni mənfi obrazı görə. Amma yox, onlar məni qəbul edir aktrisa kimi, yəni bacarıqma görə. Bəlkə də tanımasaydım, qəbul eləyərdilər ki, bunu döymək lazımdır gecədə. Amma doğrudan da özümə də biraz belə təsir edir ki, mən mənfi obrazdayım. O da bir daxili aləmin, deməli, haradasa gizli bir hisləridir ki, mən onlara üstün gəlmişəm, yaxşı tərəflərimdən. İndi o pis tərəfimi çıxardıram daha cəmat keçin günahımdan. Amma heç mi? Yetər ki, bu obraz olsun. Bəli. Yəni, çünki mən sizi belə sər-sər görəndə hətta enerjiniz çox müsbətdir, pozitivdir, boldur. Tək ki, belə olsun. Hətta dünənləri danışanda deyəndə deyirdim, axı, mən o xanıma yaraşdırmıram bu obrazı. Sən demə, bizim müdüriyyət çox yaraşdırır. Tapıntı elədilər məndə o obrazı. Yəni, doğrudan da çoxudur mənə. Bugünə kim olur elə mənfi obrazlar? Elə mənfi obrazım olmayıb. Məndə yəni müsbət uşaq rolləri oynamışam, oğlan rolləri gəlib çıxmışam bu yerə, ana, qız, nəmnə, qaynana. Amma bu cürlə mənfi olmayıb ki, mən aktrisan, atasın yandıram. Baxın, görün necə o gözəlliklə, necə ustalıqla o obrazı necə yerini yetirir. Hərdən birdən deyirsən ki, Allah, bu tutub bunu öldürəsən, sonra deyirsən ki, Allah, bu aktrisadır, bu neynəsin? Düzdür. Təşəkkür edirik, Sevcika. Yerdə qalan sponsorlarımız haqqında məlumat verək, buyursunuz səndə. Verilişimizin növbəti sponsoru isə Təmiz Xalı şirkəti, Bakı və Sumqayıtda yaşayan xanımlarımız. Xalça və pərdələrinizi mənzildən alınıb təmizlənib ünvana çatdırılması, yumşaq mebillərin yenicə təmizlənməsində özünə rəqib tanımayan Təmiz Xalı daha bir yeniliyə imza atıb. Artıq evinizdə olan döşək və yorğanların yuyulub təmizlənməsini də Təmiz Xalı şirkətinə təbii ki, etibar edə bilərsiniz. Xaricdən gətirilmiş xüsusi avadanlıqlar vasitəsilə yun yuyularaq qurudulur, çırpılaraq açılır. Sonradan isə yüksək peşəkarlıqla sırıqlanaraq yeridən sinirvanıza çatdırılır. İşin keyfiyyətinə isə tam zəmanət verilir təbii ki. Təmizlik vacibdir, təmizliyi isə Təmiz Xalı şirkətinə etibar edirik. 012-555-1515 və 012-555-1616 növbəti sponsorumuz. Növbəti sponsorumuz isə hər zaman sizə söyləyirəm ki, sağlamlığınızın ünvanı Health Spoku Medical Center Klinikası olmalıdır. Bizim sizə şad bir xəbərimiz var. Health Spoku Medical Center Klinikasında yeni il qabağı dekabr ayının 1-dən 30-na kimi pulsuz həkim baxışları keçirilir. Terapevt, ginekolog, uroloq, androloq, endokrinoloq, umumi cərrah, ortoped, travmatoloq həkimlərinə belə deyək, müayinə hal-hazırda pulsuzdur. Mütləq gedin, yazılın, sağlamlığınızı qoruyun, saxlayın. Bəli. Əmin olun ki, çox etibarlı bir əllərdə olacaqsınız. Artıq xaricə getmək ehtiyac yoxdur. Niyə? Çünki Health Spoku Medical Center klinikası dünyaca məşhur olan professorları öz klinikalarına dəvət edirlər ki, siz həm qiymət baxımından, həm cibinizə uyğun olsun, həm də sağlamlığınızı, məsələ, bizim klinikamızda tapasın. Amma mütləq qeyd etmək lazımdır ki, məcbur deyil sizin haranızsa, ağrısınız, siz gedəsiniz, həkim yoxlanışını keçəsiniz. Check-up müayinə heç olmasa 6 aydan bir mütləq olmalıdır. Nəyə görə? Çünki hansısa bir xəstəlik daxilimizdə olur. Amma bizim xəbərimiz yoxdur. Bizim ondan xəbərimiz olur. O inkişaf edirsin içinizdə, sonra üzə vurur ki, artıq gecdir müalicə eləmək. Onun üçün mütləq getməlisiniz, müayinədən keçməlisiniz sözsüz ki, əgər hansısa bir ağrılar varsa yenə də müraciət etməlisiniz. Sonuna qədər saxlayırıq, biz axı bilirik. Biz də vərdiş, yəni biz də sonuna qədər qoruyub o xəstəliyi özümüzlə saxlayırıq. Artıq gec olandan sonra gecikirik. Onun üçün bizim sizə tövsiyəmiz, təbii ki, Health Spoku Medical Center klinikasıdır, çünki onlar sınaqdan artıq keçib. Növbəti sponsorumuza keçdi alın. Növbəti sponsorumuz isə evimizin gözəlliyini düşünürüksə, mebel gözəl olmalıdır təbii ki, əlverişli olmalıdır qiymətləri. Bizim ev mebel şəhərinə təbii ki, müraciət edirsiniz. Bizim ev mebel şəhərindən ki, Azərbaycanda, Qafqazda ən böyük mebel komplekslərindən biridir. Bizim ev mebel şəhərində 70-dən çox brend mağazası fəaliyyət göstərir. Burada İtaliya, Türkiyə, Polşa, Almaniya, Çin, Malayziya və Azərbaycan istehsalı olan yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılır. Burada sizə avantajlar
avantgard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Bol çeşid, müxtəlif dizayn, uyğun qiymətlər, şok endirimlər, sürpriz hədiyələr, yüksək servis mədəniyyəti. Bütün bunlar bizim ev mebel şəhərinin məqsədidir. Həmçinin uduş kampaniyaları, yeni evlənən cütlüklərimiz üçün isə sürpriz hədiyələr. Odur ki, bizim ev mebel şəhərinə tələsin ünvanımız Bakı-Sumqayıt şosesi 7-ci kilometr yer ticaret mərkəzi. Əlaqə nömrəsi ulduz 51 15 012 408 71 08 012 408 71 88. Sonuncu sponsorumuz. Sonuncu sponsorumuz isə abıcı yuyucu vasitələridir. Abıcı yuyucu vasitələrini artıq tüm marketlərimizdə əldə edə bilərsiniz. Amma tələsin, niyə? Çünki doğrudan da bugün gətirilir, sabahları artıq yoxdur. Niyə? Çünki qiymət baxımından çox əlverişlidir. Amma fikirləşməyin ki, qiyməti ucuzdursa demək keyfiyyəti yoxdur. Biz sizə həm qiymətini çox ucuz deyirik, həm də ki, keyfiyyətinə söz ola bilməz. Bütün xanımlarımızın sevimlisi artıq Türkiyə istehsalı olan abıcı yuyucu vasitələri bizim Azərbaycanda bütün marketlərimizdə əldə edirsiniz. Təmizlik baxımından xanımlarımızın ən yaxın köməkçisi olan abıcı öz keyfiyyətli məhsulları ilə hər zaman liderliyi qorumaqdadır. Abıcının tərkibində ləkə çıxardıcı ətirli maddələr sayəsində evlərinizin hər bir güşəsi, həmçinin paltarlarınız, qablarınız təmiz və gözəl olacaq. Təşəkkür edirik abaca yuyucu vasitələrini. İndi isə istəyirik ki, bizim valideynlərimizin gözü bizdə olsun. Niyə? Çünki sizin bizim hər şey daxil kollektivinə göndərdiyiniz videoları yayımlamağın vaxtı gəldi, çatdı. Gözünüz bizdə olsun. Tree. I got do, push pineapple, grind coffee, to the left, to the right, jump up and down and to the knees, come and dance every night, sing with a hula melody. I met a hula mistress somewhere in Waikiki, well she was selling pineapple, playing ukulele, and when I went to the girl, come on and teach me to sway, she laughed and whispered to me, yes come tonight to the bay. In the sky, the moon of Kauai, around Calypso Sarong, we'll all be singing this song. I got do, push pineapple, shake the tree. I got do, push pineapple, grind coffee, to the left, to the right, jump up and down and to the knees. Come and dance every night, sing with a hula melody. I got do, push pineapple, shake the tree. Videomu niyə efirdə göstərmədiniz? Mən də məcbur olub sizə meyxana göndərdim. Mən də uşağım axı, mənim də qəlbim var. Sizə burdan qucaq dolusu salam göndərirəm. Ən mənəkdir, işidir, meydəli nəqəs, yaba gətir.
Thank you.
eşkınla kalbimde saray tikmişsen bu saray ömrümle bir defa bahar ben sen yolda bilmerem daha beni benliğimden aldı bu sevgi Sen saslama
bana ceylan ne gezirsen, dağ dolana dolana, ne çekirsen yüreğime, dağ dolana dolana, bana ceylan ne gezirsen, dağ dolana dolana, ne çekirsen yüreğime, dağ dolana. Çok sağ olun. Bugünleri doğrudan da en büyük yük sizin üzerinize düşürdü. Yeri gelmişken hamımızdan birinci de siz gelmişsiniz. Çok sağ olun. Halal eləyin bizə zəhmətinizi. Xahiş edirəm. Xahiş edirəm. Yalvarıram. Yalvarıram halal eləyin ama tez-tez görüşmə ümidiyle. Çok sağ olun. Var olun. Doğrudan da əvəz olunmazsınız. Şevçikam, kısaca sponsorlarımıza teşekkür ederim. Eniyen kısa nipalı çaydı, darakayım. Çok az vaxtımız kalır. Verişimizin baş sponsoru ise Feminiyyə Xəyizləri Mərkəzi Zövqlü Xanımlarımız. Feminiyyə təbii ki müraciət edir. Bəylərimiz, sözsüz ki siz xanımlarınıza xoş günler nəsib etmək istəyirsə, bəxş etmək istəyirsə, onları sevindirmək istəyirsə, Feminiyyə müraciət edirsə. Çünki xanımlarımızın ən yaxın dostu ilə Feminada xəzin həzni yaş edirik. Sədərək ticaret mərkəzində yerləşir. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə sağlamlığımızın bir ünvanı var. Healthbox Medical Center Klinikasına təşəkkür düşür. Dekabr ayının 1-dən 30-una kimi pulsuz həkim baxışları keçirilir. Onun üçün mütləq müraciət edin. Əlaqə nömrəsi 055-207-21-26. Teşekkürler. Buyur Sevişkom növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Keira Kolos keratin tərkibli saç pastası. Eğer xarici görünüşdə gözəllik qatmaq istəyirsə gözəlliyinizdə saç mütləq də önəmlidir və düzgün boya seçmək lazımdır. Bizim sizə tövsiyəmiz Keira Kolos keratin tərkibli saç pastası. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə ABC yoyucu vasitələrdə xanımlarımızın nömrə 1 seçimidir. Bütün marketlərimizdə əldə etmək mümkündür. Amma bir şey də vurğulayaq ki, fikirləşməyin ki, qiyməti ucuzdursa keyfiyyət yoxdur. Biz həm keyfiyyət baxımından həm də qiymət baxımından sizə çox yaxınıq. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə təmiz xalı şirkəti Bakı və Sumqayıtda yaşayan xanımlarımıza müraciət edirik. Xalça, pərdə və yumşaq mebellərinizi təmiz xalı şirkətinə etibar etməlisiniz. Təbii ki, bu bizim sizə tövsiyəmiz və yaxşılığımızdır təbii ki. Növbəti sponsorumuz isə Demur Pərdə Salonuna təşəkkürlər düşür. Əgər ekskluziv pərdə istəyirsinizsə, divan örtükləri istəyirsinizsə, o zaman ünvanınız Demur Pərdə Salonu olmalıdır. Ekskluziv pərdələrin məkanı. Təşəkkür edirik. Sevicikam növbəti sponsorumuz. Növbəti sponsorumuz isə evdə keyfiyyətli, gözəl və qiymətlərdə sərfəli mebel axtarırsınızsa bizim ev mebel şəhərinə müraciət edirsiniz. Çünki 70-dən çox brend mağazası fəaliyyət göstərir bizim ev mebel şəhərində. Sonuncu sponsorumuz. Sonuncu sponsorumuz yoxdur. Biz sağollaşırıq yavaş-yavaş. Hər zaman bizi sizə təqdim edən insanlara təşəkkür düşür. Saçımıza görə Nuranə, makyajımıza görə isə Zeynəb və İnstitusiya kollektivi çox sağ olun. Yeri gəlmişkən Nuranə təzə saç boyası istəyir. Təzə saç boyası istəyirəm, saç rəngi istəyirəm. Onun üçün götürürəm öz saç boyamı, gəlirəm İnstitusiyaya. Amma qeymimizə görə hər zaman olduğu kimi Metroparkda yerləşən Mango'ya xüsusi təşəkkürlər. Əziz xanımlarımız, əgər zövqlü dəbli görünmək istəyirsinizsə, ünvanınız Metropark Mango olmalıdır. Əkkaşlarımıza görə isə hər zaman olduğu kimi SS Footwear'a təşəkkür edirik. Çox sağ olun ki, əziz xanımlarımız bizi seçirsiniz. Əgər çanta, əkkabı zövqlü istəyirsinizsə, bizə müraciət edin. Amma növbəti sonuncu təşəkkürümüz olacaq Edelweiss şirkətinə. Təbii ki, sonuncu dəfə sizə deyirəm. Bax, mən sizə, hətta qorxu gəlmirəm, Allah eləməsin. Amma ki, mənim evimi zəhmət olmasın. Mən artıq o yolkanı evimdə görmək istəyirəm. Dekabrın 1-idir sabah inşallah. Eşdüz. Bu günləri gələcəm. Sizi götürüb evimə gedəcəm. Nədir bu, nə? Amma hal-hazırda bizi Cabir müəllim izləyir. Respublikamızın əməkdar artisti. Buradan salamlayırıq Cabir müəllimi də. Çox sağ olun ki, bizimləsiniz. Cabir müəllim, biz sizin səsinizi də, özünüzü də çox sevirik. Öpürəm sizi bu yaxınlarda ad gününüzə hep bərabər qeyd edirik. Amma inşallah ay dekabrın 8-i bərabər Moskvada ev şənliyindəyik. Toydayıq, Cabir müəllim. Toy olsun, bayram olsun. Amma sağollaşaq, görüşmək ümidi ilə sağollaşırıq. Bu yaxın
sabah başımıza nə gələcək tam səmimi deyirəm bilmirəm. Siz sadəcə hər şey daxili izləməkdə davam edirsiniz. Qonaqlarımıza təşəkkür. Respublikamızın əməkdar artisti Dilnar Abdullayev bugün bizimlə bərabər idi. Arzu xanım çox sağ olun. Çox sağ olun. Mən sizi çox sevirəm. Bilirsiniz. Mənfi obrazlar sizə yaraşmır. İstəmirəm mən sizi mənfi obrazda görürəm. Takşto bundan sonra tez-tez sizi verişimizdə görmək istəyirəm. Nakşto? Takşto yanında məcbur. Mən Moskovski qız olduğum üçün Takşto'yla danışıram. Çox sağ olun. Sağollaşırıq ama görüşmə ümidiyle. Mən sizi çox sevirəm. Hər birinizi bu günləri, bu verişi, bu gözəl günü bizə yaşatdığınız üçün. Sağ olun. Təşəkkürlər. Sizlər sağ olun. Sağ olun. Həbso, vəssalam. Bitti.